Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. İlk növbədə hər birinizi Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. İndiki ağır zamanda nə qədər mümkündürsə, o qədər firavan, könül xoşluğu ilə xoşbəxt yaşamanızı arzulayıram. Allah hər birinizi özünüzlə, sevdiklərinizlə, millətimizlə bağlı arzularınıza çatdırsın. Əziz həmvətənlər, gərgin zamanlardan keçirik və mən bilirəm ki, hətta bu bayram günlərində də hamımızın fikrində Ukraynadakı vəziyyət var və Sevinç xanımın sualları da bizi yenidən həmin Ukrayna-Rusiya müharibəsinə aparacaq. Çünki bu savaş sadəcə iki dövlətin arasındakı savaş deyil. Bu savaş həm də demək olar ki, dünyada yeni bir düzənin formalaşması uğrunda bir savaşdır. Bizim regionu tam olaraq təsiri altına alan bir savaşdır. Və açıq deyək ki, müəyyən mənada ilə xalqımızın da taleyinə həm də çox ciddi şəkildə təsir eləyən bir savaşdır. Sevinç xanım sualında çara pis xəbər vermək olmaz prinsipini xatırladıb və indi hal-hazırda Rusiya-Ukrayna savaşında baş verənlərin bu kontekstdə qiymətləndirilməsini istəyib. Çox yerində olan bir müqayisədir. Çünki əslində Rusiyanın hal-hazırda yaşadığı çox böyük çətinliklər, bu barədə biz proqram ərzində danışacağıq, məhz həmin o avtoritarizmin, əslində son günlərdə artıq diktatura mərhələsinə keçmiş avtoritarizmin, o çara pis xəbəri verməzlər prinsipinin fəsadlarıdır. Əgər Rusiyada insanların danışmaq imkanı olsaydı, Rusiyada insanların nümayəndəli hakimiyyəti olsaydı, seçilmiş hakimiyyəti olsaydı, normal parlament olsaydı, normal məhkəmə sistemi olsaydı, insanlar öz mövqelərini ifadə eləməkdən çəkinməsəydilər, o cümlədən elə Vladimir Putinin öz komandasında olan insanlar həqiqətləri deməkdən çəkinməsəydilər, o zaman indiki səhvlər olmazdı. İndiki səhvlər isə Rusiya üçün katastrofik səhvlərdir. Baxın, artıq 4-cü həftə başa çatmaq üzrədir bu savaşda və həddindən artıq ağır nəticələr var. Gəlin bunu bir daha biz birlikdə qiymətləndirək. İlk növbədə hərbi baxımdan. Hərbi baxımdan bu savaşda Rusiya heç gözləmədiyi böyük itkiləri verir. Həm də çox sürətlə. Cəmi 26 günün ərzində görün, hansı böyük itkilərdən söhbət gedir. Ukrayna artıq 15 min nəfəri keçdiyini bu itkilərin iddia edir. Amma biz tutaq ki, heç bunu əsas götürməyək, müstəqil ekspertlərin hesablamalarını əsas götürək, müxtəlif kəşfiyyat orqanlarının hesablamalarını əsas götürək, görünən təqdim olunmuş ictimaiyyətə foto və video çəkilişləri əsas götürək, haradasa 10 min nəfərin ətrafında bir itkidən gedir söhbət. Və yenə də bütün hərbi mütəxəssislər təsdiq edirlər ki, azı, demək, savaş zamanı olan itkilərin 3 misli qədər, bu 4 misli qədər də ola bilər, ona görə deyirəm, azı 3 misli qədər də ağır yaralılardan söhbət gedir. Orta və ağır yaralılar, yəni elə yaralılar ki, onlar artıq qayıda bilməyəcəklər savaşa. 40 min nəfərə qədər, əlbəttə ki, rəqəmlər şərtidir, 40 min nəfərə qədər insanın, hərbçinin faktiki sıradan çıxarılmağından söhbət gedir. Demək olar ki, Ukraynanın işğalı üçün səfərbər olunmuş o böyük Rusiya ordusunun hər 4 nəfərindən, 5 nəfərindən biri artıq sıradan çıxarılıb. Bu çox böyük bir itkidir, çox böyük itkidir. Rusiya yəqin ki, heç bunu təsəvvür eləmirdi. Həm də ciddi bir uğur əldə etmədi. Əslində, Ukrayna ilə savaşa başlayan zaman Rusiya rəhbərliyinin elan elədiyi məqsədlərin heç birinə yetişilməyib, heç üfüqdə də görünmür onların yetişilməsi. Nə istəyirdi Rusiya rəhbərliyi bu savaşı başlayanda? Denatifikasiya olacaq. Nə deməkdir bu? Yəni, güya Ukrayna hakimiyyətini nasistlərdən, millətçilərdən təmizləyəcəklər. Bu iddia absurd da o başqa məsələ. Necə bunlar millətçidirlər ki, Yahudini özlərinə prezident seçiblər? Necə bunlar millətçidirlər ki, hər cür millətlərdən, ən müxtəlif millətlərdən nazirləri var, deputatları var? Bizim azərbaycanlılar orada nə qədər yüksək vəzifələrdə, parlamentdə təmsil olunurlar? Gürcülər, ermənilər, başqa millətdə ruslar? Ona görə bunlar iddia absurd idi. Amma məqsəd bu idi ki, yəni
Zelenski, Poroshenko, Timoshenko hal-hazırki Ukraynanın bu müstəqilli, istiqlalçı mövqeyində olan elitasını məhv etmək. Belə bir plan var idi. Hansılarsa həbs eləyəcəkdilər, hansılarsa güya mühakimə eləyəcəkdilər 2014-cü ildən bəri davam etmiş savaşa görə. İndi aydındır ki, bu mümkün olmayacaq. Öz oyuncaq hökumətlərini qurmaq istəyirdilər. Aydındır ki, bu mümkün olmayacaq. Ukraynaya qəbul etdirmək istəyirdilər ki, Donbas, Kırım ondan bir dəfəlik qoparılır. Aydındır ki, Ukrayna bunlara getməyəcək. Deməli, məqsədlərə yetişmədən artıq ora hücum üçün göndərilmiş ən say seçmə qüvvələrin, bunu da dəqiqləşdirək, Rusiya indi səfərbərlik üzrə yeni adamlar, çağırışçılar vs. toplaya bilər. Amma o hücumun ilk mərhələsində ora cəlb olunmuş o peşəkarlar ki var idi. Hərbi hava qüvvələrinin, desantçılar, xüsusi təyinatlılar, moto atıcı batalyonların ən seçilmişləri, onlar veriblər bu itkiləri. Baxın, nə qədər böyük bir itkidən söhbət gedir. Mən texnika ilə bağlı itkilərin üzərində dayanmaq istəmirəm. Siz o rəqəmləri bilirsiniz. Yenə də texnika baxımından da haradasa bütövlükdə Ukraynanı işğal üçün nəzərdə tutulmuş həmin o hərbi texnikanın 20-30% artıq sıradan çıxarılıb. Nəzərdə tutulmuş indiyə qədər neçə ilin ərzində Rusiyanın istehsal elədiyi o nisbətən dəqiq deyək. Yəni, məsələn, 500 metr, 1 kilometr hədəfdən yayınan yox, 15-20 metr hədəfdən yayınan raketləri artıq tükənib. Ya tam tükənib, ya da ki, son raketlərini atırlar. Belə bir vəziyyətdir və demək olar ki, heç bir böyük şəhəri işğal eləyə bilməyiblər. Ukrayna xalqını diz çöktürə bilməyiblər. Bax, budur. 4 həftəlik savaşın, hələ 4 həftə başa çatmayıb, amma 4 həftəyə yaxın müddətin 26 günün əsas hərbi nəticəsi bundan ibarətdir. Və bu gedişlə Rusiya savaşı, demirəm ki illərlə, məsələn Əfqanistan savaşı 10 il davam eləmişdi. Hətta 2-3 ay davam etdirsə, o zaman bax indiki qədər gündəlik itkilər verməklə 2-3 aydan sonra Rusiya ordusunun artıq hücum imkanları olmayacaq. Ümumiyyətlə, o ordu artıq öz fəaliyyət qabiliyyətini itirəcək və onun yenidən qurulmasından söhbət gedəcək, yenidən komplektləşdirilməsindən. Aydın məsələdir ki, hərbi hissələr 30% şəxsi heyətini itirəndə artıq onlar əhəmiyyətli şəkildə döyüş qabiliyyətini itirir. 50%-ni itirəndə həmin hərbi hissələr artıq yenidən komplektləşdirilməlidir. O hərbi hissələr hücum üçün qətiyyən yaramır. Deməli, indi baxın görün, hələ 26 gündür bütövlükdə cəlb olunmuş həmin ordu kontingentinin 20-30%-ə qədəri 20% aşağısı sıradan çıxıb. Onun cəmi bir neçə həftəyə 30% olacaq bu itkilər, bir neçə aya 50% keçəcək. Baxın, nə qədər dəhşətli itkilərdir. Həm də bu itkilər sadəcə rəqəm üzərində statistika deyil ki, insan həyatıdır, gənclərdir. Onların da ailələri var, onların da anaları, ataları var, sevdikləri var. Yalnız Vladimir Putinin avtoritar şiddətli siyasəti həmin o insanların ölümünə, gənc yaşlarında həyatlarını itirməsinə gətirib çıxarıb. Rusiya üçün savaşın iqtisadi nəticələri çox dəhşətlidir. Mən əminəm ki, Rusiya rəhbərliyi heç bir halda ən bədbin proqnozlarda da belə nəticə gözləmirdilər. Qərbin sanksiyaları həddindən artıq sərtdir. Rusiyanın qısa bir müddətdə bütün bank maliyyə sistemi çöküb, trilyonlarla dollarına əl qoyulub, Rusiya oliqarxiyası çöktürülüb, Rusiyanın böyük müəssisələri çöktürülüb. İndi baxın, Rusiya hansı vəziyyətə gəlib çıxıb ki, Rusiyanın birinci kanalında, dövlət kanallarında nəyi təbliğ edirlər? Artıq Rusiya öz daxilində müxtəlif uşaqlar üçün gigiyenik vasitələrin istehsalını həyata keçirdə bilir. Sevinirlər buna. Görün, ölkə nə günə salınıb. Avtoritarizm, yalancı, saxtakar hakimiyyət o ölkəni görün hansı vəziyyətə salıb ki, cəmi 3-4 həftəlik sanksiyalarla indi həmin Rus xalqı mağazalarda şəkər tozuna görə bir-birini ayaqlayır. Həmin o gigiyenik vasitələri tapmaqdan ötürü hansı məsafələri qət edirlər? Görün, Rusiya hansı vəziyyətə düşdü çox qısa bir zamanın ərzində və təkcə nəticələr bundan ibarət deyil. Rusiya bütün dünyadan
Bütün sivil dünyadan təcrid olunub. Bəli, mən də təqdir eləmirəm. Şikayətlər gəlir müxtəlif ölkələrdə. Sadəcə Rusiya vətəndaşı olduğuna görə adamlar artıq haralarasa buraxılmır, onlar təhqir olunurlar. Onlara artıq ikinci dərəcəli insanlar kimi baxılır. Amma biz təqdir etməsək də bu bir reallıqdır ki, bəli, Rusiya hakimiyyətinin apardığı bu səhv siyasət Rusiyalıları bu günə salıb. Məhz o işğalçılıq siyasətinə görə, məhz 2022-ci ildə fantaziya kimi gəlir adama. Adamı çox qəribə gəlir ki, belə bir vaxtda Avropanın mərkəzində 3 milyonluq Kiyev şəhərini bombalamaq olar. Kharkov kimi milyon yarım insanın yaşadığı şəhərdə 600 hündür mərtəbəli binanı artilleri və ya bomba atmaqla dağıtmaq olar. Əlbəttə ki, bunun nəticələridir ki, bugün Rusiya tam olaraq təcrid olunub. Ən böyük nəticələrdən biri budur. Rusiya təcrid olunub. Olan qalan müttəfiqləri onu tərk edib. Baxın, savaşdan əvvəl çox ciddi PR edirdilər. Çin bizim arxamızda durub. Əvvəla Rusiya üçün bu artıq özü bir mövqeylərinin zəifləməsi idi ki, hər zaman Çinə yuxarıdan aşağı baxıb Rusiya son əsrlərdə. İndi Çini özünə arxa bilirdi. Sığınmışdı Çinə. Amma Çin belə o birləşmiş dünyanın qarşısında davam gətirmədi. Çin belə Rusiyaya istədiyi kömək etmir. Nə hərbi baxımdan, nə maliyyə baxımdan, iqtisadi baxımdan. Əksinə fürsət bilir və Rusiya mallarını daha da ucuz almağa hazırlaşır. Başqaları hamısı qaçıb dağıldı. Nə MDB məkanında dəstək gördü. Nə başqa, hətta himayə elədiyi avtoritar rejimlərdən dəstək gördü. Sadəcə, iki, dünyanın daha öncədən təcrid elədiyi, qurtulmaq üçün hər şey etdiyi iki diktator, hansı ki Rusiyanın kölgəsində hakimiyyətdə qalıblar. Bəşər Əsəd, Lukaşenko ona dəstək çıxdı. Şimali Qara ilə bağlı da hər şey aydındır. Bu qədər ciddi şəkildə təcrid olundu. Rusiya istəyirdi ki, yeni dünya düzəni yaratsın. Çox qütüblü, harada ki, hüququn aliliyi, qanunun aliliyi, insan haqlarının üstünlüyü tanınmayacaq və 2-ci dünya müharibəsinin nəticələrinə görə BMT Təhlükəsizlik Şurasında veto hüququ olan dövlət olaraq Rusiya dünyanın hər bir hissəsində, Afrikada, Latin Amerikasında, Avropada, yaxın qonşuluğunda hər yerdə söz sahibi olacaq. Amerika ilə, Çin ilə birlikdə dünyanı idarə edəcək. Belə bir iddiası vardı Rusiyanın. İndi Rusiya elə təcrid olunub ki, tam əksinə bir dünya düzəninin yaranmağına sanki təkan verib Rusiyanın bu işğalçılıq siyasəti. İndi tam əksinə dünyanın demokratik qüvvələri vahid bir qütüblə birləşiblər. Onlar artıq öz güclərinin nə qədər böyük olduğunu dərk eləyiblər. Və həmin o yeni dünya düzənini artıq dünyanın sivil, demokratik, hüququn aliliyinə inanan dövlətləri yaradırlar və bütün avtoritar rejimlər də həmin o yeni dünya düzənini nəzərə almaq məcburiyyətində qalacaq. Dediyim kimi, geridə qalan, artıq o demokratiyaya qoşulmamış dövlətlərin içində ən böyük potensialı olan o dünya düzəninə təhdid yarada bilən Rusiyadan sonra Çindir. O belə istəmir. Düzgün öz maraqlarına görə siyasət aparır. Konfrontasiya getmək istəmir və bu reallıqla barışır. Yəni, Rusiya öz aləmində demokratiya dalğasını dünyada dayandırmaq istəyirdi. Burada heç bir dövlət marağı filan yoxdur. Heç burada etnik millətçilik filan da yoxdur. Necə etnik millətçilikdən söhbət gedə bilər ki, burada necə durub Rus şovinizminin inkişafından, çiçəklənməsindən, təsirlənməsindən söhbət gedə bilər ki, Slavyan qardaşlarının üzərinə Şimali Qafqazdan müsəlmanları göndərirlər. Şovinizm deyil, aydın məsələdir ki, bu şovinizm məsələsi deyil. Burada bir nəfərin, bir nəfər tək adam hakimiyyətinin hikkəsindən söhbət gedir. Avtoritarizmi legitimləşdirməkdən, gücləndirməkdən söhbət gedir. Nəyə görə bu savaş 2014-cü ildə başladı? Ukrayna SSR-nin dağılmağından sonra müstəqil siyasət aparır. O zaman da Rusiya rəhbərliyi bilirdi ki, tarixi faktları da bilirdi Ukrayna ilə bağlı. O zaman iddialar daha çox ola bilərdi. Çünki 10 milyonun üzərində Rus yaşayırdı Ukraynada.
Ama kabul edirdiler Ukrayna'nın müstəqil siyasetini. Herkes kabul edirdi. Putin de kabul edirdi. 2014-cü ildə Ukrayna'da ikinci dəfə inqilab baş verəndən sonra. Artıq Avropa seçimi qətiləşəndən sonra. Amma ən vacibi bu deyil. Ukraynadan çox-çox qabaq Tribaltika Avropa seçimini qətiləşdirmişdi. Nəyə görə ona olmamışdı o hücumlar? Ukrayna demokratiyanın nümunəsini yaratdı Rus xalqı üçün. Putin və başında olan komanda qorxuya düşdü ki, o maydan hərəkatı bir il tez, bir il gec Qızıl Meydanda da ola bilər. Bax o maydanın qarşısını almağa görə, demokratiyanın yürüşünün qarşısını alıb durdurmağa görə bu əməliyyat başlayıb. Əvəzində nə oldu? Əvəzində məlum oldu ki, əslində bunlar demokratiyanın yeni bir dalğasını təhrik elədilər. Çünki bu əməliyyata başlamaqla Rusiya rəhbərliyi Rusiyanın özündəki avtoritarizm başda olmaqla dünya avtoritarizminin çürüklüyünü ortaya qoydu. Çünki bu savaş sadəcə Rusiya ilə Ukraynanın savaşı deyildi, iki fərqli idarə etmənin savaşı idi. İki dünya görüşünün savaşıdır. İki dəyərlər sisteminin savaşıdır. Bir tərəfdə xalq tərəfindən seçilənlər dövlət idarə edir. Dövlətlə xalqın, ordunun birliyi var. Onlar insanlığın bu günə qədər ortaya qoyduğu ən ümdə bəşəri dəyərlərə inanırlar. İnsan bu dəyərlərin ən fövqündədir. Onun azadlığı bu dəyərlərin ən fövqündədir. O biri tərəfdə isə avtoritar liderə iman gətirmək lazımdır. O hər şeyi biləndir, o hər şeyi görəndir. O bilir ancaq nəyi nə zaman eləmək lazımdır. Hamı onun diktəsi ilə hərəkət eləməlidir. Baxın, bu iki dünya görüşü Rusiya-Ukrayna savaşında üz-üzə gəlir. Və bu savaşda Rusiya bütün dünyaya nümayiş etdirir ki, avtoritar rejim effektsizdir. Avtoritar rejim nə ordunu idarə edə bilir, nə iqtisadiyyatı idarə edə bilir, nə təbliğat apara bilir, nə diplomatiya bacara bilir, nə dövlətə dostlar artıra bilir. Avtoritar rejim xalqların əl-qolunu bağlayır. İstedadlıların istedadını reallaşdırmasına imkan vermir. Avtoritar rejim hər bir dövləti, milləti içərisindən aşındırır. Korrupsiyaya meydan verir. Həmin dövlətləri, cəmiyyətləri kasıbladır. Xaricdən asılı vəziyyətə salır. Bu çıxır ortalığa. Ona görə də hesab edirəm ki, cəmi 4 həftə, hələ başa çatmamış 4 həftənin ərzində artıq məlum olur ki, bu savaşda istənilən halda Rusiya artıq udan tərəf olmayacaq. Strateji planda onun məğlubiyyəti labüddü. İndi sadəcə olaraq o məğlubiyyətin ölçüləri müzakirə oluna bilər. Bu məğlubiyyət nə qədər dağıdıcı olacaq, yoxsa biraz tez canlarını qutara biləcəklər. Əgər Rusiya rəhbərliyi Putin başda olmaqla tam olaraq adekvat düşünmək və qərar vermək imkanlarını itirməyiblərsə, onlar maraqlı olmalılar ki, bir bəhanə tapıb bu savaşı artıq dayandırsınlar. Çünki savaşın davam etməsi Rusiyanı, o cümlədən Rusiyadakı avtoritarizmi sona qədər iflas etdirəcək. Nə qədər tez dayansalar, o qədər az itki vermiş olacaqlar. Təsəvvür edin ki, əgər savaş aylarla, hətta illərlə uzansa, bu Rusiyanın gerçəkdən də nəinki 90-cı illərə yenidən qayıtmasına, ondan da geriyə qayıtmasına aparıb çıxara bilər. Rusiya iqtisadiyyatı tamamilə məhv ola bilər. İndiki məhv olma hələ tam deyil. İndi birjalar bağlanıb, qiymətlər hələ bilinmir, müəyyən bir kapitalın üzərinə, rezervlərin üzərinə həbs qoyulub, onlar hansısa şərtlərlə açıla da bilər. Hələ ki, ümid var. Amma savaş davam eləsə, Rusiya ordusunu da itirəcək. Hərbi sənaye kompleksini də itirəcək, iqtisadiyyatını da itirəcək və ölkənin daxilində demoralizasiya başlayacaq. Baxın, Rusiyanın tarixinə fikir versəz, Rusiyada hər zaman inqilablar məhz hərbi məqlubiyyətdən sonra baş verir. Ona görə də Rusiya rəhbərliyi anlamalıdır ki, indiki prosesin davam etməsi, o maksimalist iddialarla, hiccələrlə bu prosesin davam etməsi ona aparıb çıxara bilər ki, Rusiyada inqilab özü labid ola bilər. O baxımdan hesab edirəm ki, artıq bu 26 günlük savaşın geniş mənada nəticələri bəllidir və istənilən halda Ukrayna məğlub olmayacaq, istənilən halda dünya Ukraynanı tək buraxmayacaq, istənilən halda Ukrayna xalqı tarix yazır,
Rusiya xalqının da kaş ki imkanı olsun ki, səfərbər olunsun, həm özünü xilas eləsin, həm Ukraynanı xilas eləsin, rejimi dəyişdirsin, qonşularını biz də daxil olmaqla bütün regionu rahatlatmış olsun.